qanne kvadrat tənliklə eləməyi fikirləşirəm çünki indiyə qədər keçdiklərimiz arasında bir qədər qəliz. Yəni çox da qəliz deyil, yəni kvadrat tənlik bilənlər bilir. Yəni, Proqramlaşdırmaq da bir qədər asandır. Yəni sadəcə ifşətlərin falan bilmək bir qədər başınızı yora bilər. Yəni o qədər çətin deyil. Sadəcə gördüyünüzə praktik edəcək, yazaza düşəcək. Yəni normalda sadəcə nə edəcəyinizi bilməlisiniz. Yəni kvadrat tənliyin nə təh həll, həll olunacağı bilənlər proqramlaşdırmaya daha tez sevrə bilərlər kod olaraq. <coughs> Nəsə başlayaq. Mən x2 - 6x + 9 = 0 tənliyini həll etəcəm. Burada düsturları yazmışam. Əmsallar a-mız, b-miz və c-miz olacaq. Biz üç əmsalımız olacaq və d-nin nə olduğunu deyəcək. Burada e, niyə bu tənliyi seçmişəm? Birbaşa x1 = x2 = 2, yəni 2 dənə bizim kökümüz var, ikisi də bir-birinə bərabər və cavabımız 3 olmalı idi. Yəni bura baxaraq, yəni normalda biz bura baxaraq tənliyi düzgün həll eləmişik, yəni proqramlaşdırmasını yəni düzgün yazmışıq, yoxsa yox kodların düzgün olub olmadığını bu cavabdan yoxlayacağıq. Mən e, başda başlamaq yazdım. const a bərabərdir number çünki bu yadıra düşür yəni ya, ki promptumuz bizim e, bir bəllən e, daxil edirdi və bəllən yəni dəyər daxil eləyir və dəyəri biz numberə çevirmək çünki bu birbaşa bu e, string şəklində e, bizə geri dönürdü. E, A-nı daxil edin yazacağam. A-nı daxil edin ni yazdıqdan sonra <coughs> bimiz olacaq və bununla bir yerdə cimiz də olacaq. b e, b e. Burada buna b yazırıq, burada da buna c yazırıq, bəli. Düşük aşağı const d bərabərdir. b kvadratı çıxılsın 4acdir, düzdür? b kvadratı çıxılsın 4 vurulsun a vurulsun c. bimizə yazdığımıza görə gəlir ifə yazırıq ki Əgər D-miz 0-dan böyük olarsa, ki, burada nə yazsam? D 0-dan böyük olanda x1 və x2-miz olacaq. Onların düsturu nə idi? D-miz böyük olanda 0-dan bizim konst x1-imiz bərabər olacaq. Iı, deməli, -b - 4ac-yəb -b çaxtım 4ac-ni təşıb. köklə də olacaqdır. T üstü 1/2, yəni biz də üstü 1/2 olanda köklə deməkdir o. Iı, yəni məs nöqtə Məsələn, xreativ səzonla istifadə eləmək istəmirəm, çünki hələ onu keçməmişəm ki, normalda belə bir situasiya yazaraq bunu da həll edə bilərsiz. Sonra bunu belə götürəcəyəm, bölünsün 2a yazırıq. Düstur belədir, bu şəkildə olacaq və x2-imiz də eyni bu şəkildə olacaq. Sadəcə tək fərqləri burada çıxılsın olacaq. Nəsə keçirik ə, digər şəltimizə. If, əgər d bərabər olsa 0-a. const x1imiz olsun. eee x2imiz də bərabər olacaq x1-ə. Yəni artıq bu nəyə bərabər olacaqsa, x2 də ona bərabər olacaq. Təbii ki, burada bir şey unutduq, console.log-a yazmaq bunları. İndi console.log-a yazdıqdan sonra da burada biz ə, literal template-ən istifadə edəcəyik. Yəni bunu da keçmişdik səhrəmsə 2 ya da 3-cü dərsdə olmalı idi. Nəsə çox da önəm yoxdur. x1 biz bərabərdir. və dollar, məfərz açırıq bura x1 yazırıq. Sonra vergül qoyuruq. x2 x2 bərabərdir. eee heç bir şey. Sonra bunu burada kopyalayırıq. Elə. Sonra gəlib burada enter vurub yazırıq. Sonra else s yazsaq, çünki if d < d < isə 0-dan da yaza bilərik. Heç problem yoxdur. Məntiqi olar ki, yəni onsuz da bundan başqa bir ə, bir şey ola bilməz. Yəni konsol loqin içində nə yazacağıq? Eee, tənliyin ənliyin real kökü yoxdur. yazacağıq. İndi cavab düzgüncə alınmalıdır məncə də a daxil edir. Bunun nə üçün belə else yazdım? Bir dəfə də deyim. Çünki onsuz da burada if də kiçik və də kiçiki bərabər 0 qalır. Bir dənə bir o şərt qalır da. Yəni o şərtdən başqa onsuz da başqa bir şey yaza bilmərdik. Ya müsbət olar, ya 0 olar, ya mənfi olma ehtimalı var. Yəni burada 0 olma ehtimalı falan yoxdur. Axı onca 0 olma ehtimalında bu şərtin içinə gedəcək. Bu bu mötərzələrin içə daxil olacaq. Burdadakıları həll edəcəyəm. Yəni, bu şərtdə bura baxın onsuz da. Yəni bir dənə də kiçik bərabər 0 qaldı. Onda onu yazmaqda ehtiyac yoxdur. İstəsiz yaza bilərsiniz, fərq yoxdur. İndi mən nə dedim? x kvadratı - 6x + 9-a baxacağıq. Baxaq, x kvadratının əmsalı nəcisədi? 1. Düzdür? Mən də gəl ya burda yazıram 1. Bura -6 düzdür? x-in, yəni b-miz nəcisədi? Bizim b-miz nəcisədi? Üstə gəlinsin bx - 6. Yəni -6 belə deyək. -6 b-miz -6-dır. c-miz də 9-dur. Baxın, c-mizin -miz, yerinə dəyənib. Plus c, yəni plus 9. c-miz yerində 9 yerinə. Yəni x1 3 x2 3 oldu. Yəni gördüyünüz kimi təzədən başa salacam. Gördüyünüz kimi cavab düzgün alındı. İstəyisənsə daha fərqli bir tənlik yazaq. Məsələn tutaq ki, b kvadra çıxsın 4 alsə bizim a'mız böyük olsun, b'miz çox kiçik olsun. Məsələn c də 8 olsun. Deyəsə real kökü yoxdur. Tənliyin real kökü yoxdur. Gəlin bir dəfə də bu şərtə uyğun yazaq. Məsələn tutaq ki, ə, bu olsun 1, bu olsun 5, bu olsun 1 ahaq x birimiz budur x 2imizdə bu normalda düzgün hesablayır indi bunu təzənsə başlamaq istəyirəm biz, biz birinci burada normalda konsola buları daxil etdik öz əmsallarımızı və burada promptlar bunların sayəsində gəlir bu yazdığımız kodlar uyğun gəlir əgər bunlar yazmasaq gəlməzlər baxın gəlmədilər base not define edirik biz burada b-ləri belə daxil edirik number yazmağımızın səbəbi burdan gələn prompt bizə nə qaytarırdı string tipində baxın burdan yaz string tipində bizə nə sə qaytarır Ə sonra burada ə, gələn dəyəri biz nambra çevirib A-ya da A-ya bərabərlik. Niyə const yazmışıq? Çünki onsuz da A-nı dəyişdirmir ki, A olduğu kimi qalır də, yəni normalda bunu yerə const yazmaq daha məntiqlidir. Yəni ə, ola bilsin ki, let daha çox yer tutur. Onun barəsində çox da məlumatı bilmirəm, amma yəqin const burada yazmaq daha məntiqli olması səbəbi ə, yəni onsuz da A-nın dəyişməyəcəyini bildiyimizdən buna let yazmasa da olar. Bunların heç biri dəyişmir, burdakı da dəyişmir. Biz x1-ə nəsiz artırmırıq, x, x x2-yə də nəsiz artırmırıq. Gördüyünüz kimi bunlar e, bunun içində təyin olmuş şeylər. Burada təyin olmadığından, məsələn, burada belə yaza bilmək də normaldır. E, niyə? Çünki belə yazmaq səhvdir. Niyə? Bunun keyword-u olmalıdır. Yəni burdakı x1 bu x1-i görmür. Eee, yəni onsuz da görsək də nə olacaqdı? Yəni görmədiyini, görmədiyinin sübutunu verdim. Məsələn, burada açıq e, rəyta x1 yazıldığında amma burada bütün e, rəy də göy bütün göy rəydə yazılıb bu. Ona görə bilirik ki bu x1 bu x1 deyil. Yəni eyni deyillər, bir-birini görmürlər. Çünki ayrı-ayrı bir blokların içindədirlər. Burada ayrı bir if belə olsadı, yəni sifə görə deyil bu. Normalda belə bir if olsa, belə bir-birini görməzlər olar. Daha sonra biz D-imizin düsturunu yazırıq. B kvadrat - 4ac. Sonra burada D-i yoxlayırıq, şərtə uyğun. Bizim çünki kvadrat tənliyimizə görə tapılır D, D > 0-dan x1 və x2-imiz var və onların həllini tapırıq. Əgər solda D = 0 olsa, x1 = x2-yə ya 2 eyni həllimiz var, ya da ki bir həllimiz var deməkdir bu. D < 0-da real həlli yoxdur. Təbii ki, bunun da bir qədər həlli var, yəni burada irrasional e ədədindən istifadə edərək tapmaq olar, sadə biz o qədər dərinliyə getməyimizə ehtiyac yoxdur. Nəsir uşaqlar, sağ olun, sağlamət qalın. Bunu praktik etməyi unutmayın. Yəni gördünüz kimi çətin bir şey deyil. Xırda bir kod yazaraq bunların hamısını həll etmək olur. Sağ olun, sağlamət qalın. Gələndə sizə görsənəm.